Nizami Kino Mərkəzində Yalançı Çoban cizgi filminin və vətənpərvərlik mövzusunda 6 informasiya bülteninin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin maliyyə dəstəyi ilə həyata keçirilən layihə çərçivəsində hazırlanmış surdo tərcümə versiyalarının təqdimatı keçirilib. Təqdimat mərasimində hökumət və qeyri-hökumət təşkilatlarının təmsilçiləri eşitmə və nitq qabiliyyəti məhdud uşaqlar iştirak ediblər. Layihənin həyata keçirilməsində əsas məqsəd eşitmə və nitq qabiliyyəti olmayan sağlamlıq imkanları məhdud uşaqların cəmiyyətə inteqrasiyası və informasiya əlçatanlığının təmin olunmasıdır. Bu informasiya bülleteninə aprel döyüşləri, Azərbaycanın milli qəhrəmanları Mübariz İbrahimov, Qarabağ dərdimiz, Xocalı soyqırımı, din nədir mövzuları daxildir.